Xalçalar xalqın genetik yaddaşının, keçmişinin və gələcək arzularının ilmələrdəki əksidir. Bədii zövqün, estetik axtarışların, xalqımızın təfəkkürünün müxtəlif qatlarının təzahür etdiyi xalçalar təkcə məişətimizin bir parçası deyil. Onlar həm də tariximizin müxtəlif məqamlarının hanadan dünyaya boylanan bir pəncərəsidir. Azərbaycan xalçası ilmələrin rəqsi adlandırılan yeni xalça kolleksiyası isə buna ən gözəl sübutlardan biridir. Heydər Əliyev Fondunun dəstəyi ilə mədəni irsimizin qorunması, tanıdılması istiqamətində həyata keçirilən layihələr sırasına Azərbaycan xalçası ilmələrin rəqsi yeni xalça kolleksiyası və eyni adlı kitabda daxil oldu. Heydər Əliyev Mərkəzinin direktoru Anar Ələkbərov bu istiqamətdə həyata keçirilən layihələrin əhəmiyyətindən bəhs edərək bildirdi ki, öz görkəmliliyi ilə seçilən bu kolleksiya Heydər Əliyev Mərkəzində ilk dəfədir ki, nümayiş olunur. Ərsəyə gəlməsi uzun illəri əhatə edən layihənin müəllifi isə xalq rəssamı Eldar Mikayılzadədir. Bu kolleksiya 8 ildə başa gəldi. İlk dəfə eskizləri elədik, Heydər Fonduna təqdim elədik, bəyənildi, dəstəkləndi və bu gündən bizi dəstəkləyirlər və Kan şəhərində 19-da, 20-də Fransada, Paris şəhərində, UNESCO-nun baş qərargahında bu ildə Azərbaycanda axırda öz tamaşaçılarımıza, öz vətəndaşlarımıza göstərdik. Kolleksiyada 20 xalça təqdim edildi. 8 illik böyük zəhmətin axtarışlarının nəticəsi olan xalça nümunələri öz zəngin və parlaq palitrası ilə seçilirdi. Təbii boyalarla rənglənmiş, ipək və yundan toxunmuş xalçalar özündə Azərbaycan xalçaçılıq ənənələrinin ən gözəl üslub cizgilərini birləşdirib. Bu ənənələri əsas götürən xalq rəssamı Eldar Mikayılzadə təqiq etdiyi Şəki mədəniyyət nümunələrinin xarakteristik cəhətlərini xalça dilinə köçürərək orijinal nümunələr təqdim edir. Azərbaycan xalçası ilmələrin rəqsi adlı bu yeni kolleksiyanın yaradılmasında başda xalq rəssamı Eldar Mikayılzadə olmaqla birgə 6 rəssam və 14 toxucu iştirak edib. Kolleksiyaya daxil edilən hər bir xalça öz mürəkkəbliyi, toxunuş texnikası, kompozisiyası, ad rəngarəngliyi ilə sanki yeni bir dünya yaradıb. Hər xalça öz mesajı, məzmunu, dərinliyi ilə seçilir və ona toxunan hər kəsi Azərbaycanın keçmiş dövrlərinə səyahət aparır. Ağaclı, Adəm və Həvva, Narlı, Bəndi Rumi, Cəng və Barış kimi xalçalar, dəstgəbələr, xalq rəssamı və toxucuların böyük zəhmətinin parlaq nümunələridir. Xalq rəssamı Eldar Mikayılzadə yaradıcılığı boyu bir neçə dəfə xalçanın ərsəyə gətirilməsi mövzusuna müraciət edib. Təqdim olunan bu yeni kolleksiyada da onun bu mövzuda bir xalçası var. Xalçanın adı Yaranışdır. Çox fiqurlu və mürəkkəb kompozisiyalı olan bu xalçada xalçanın ilkin mərhələdən son anada keçdiyi yol təsvir olunur. Ümumiyyətlə, rəngarəng olan bu xalçanın toxunulmasında 20-dən çox al-əlvan ipək sapdan istifadə olunub. Azərbaycan xalçası ilmələrin rəqsi adlı bu yeni kolleksiya və eyni adlı kitab insanlara xalçaçılıq məktəbinə yeni bucaqdan baxmağa imkan verəcək parlaq layihələr sırasındadır. Huma Süleymanlı, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri.